Futbol üzrə Azərbaycan Premier Liqasında son tur oynanılır. 36-cı tur qərb derbisi ilə əlamətdar olacaq. Turan Tovuzun qonağı olacaq Kəfəs çempionatı yaxşı nəticə ilə bitirmək arzusundadır. Kəpəzin oyun öncəsi son məşqindən əvvəl 75 illik yubileyini qeyd edən veteran futbolçu Vahid Abbasova komandanın forması hədiyə olunub. 1970-78-ci illərdə Dinamo və Tərəqqi adı ilə mübarizə aparan, komandanın heyətində uğurlu çıxışı ilə seçilən Vahid Abbasov SSR idman ustası, əməkdar məşqçi fəxri adlarına layiq görülüb. Mənim üçün çox şad oldu ki, mənim bir vaxtlar oynadığım stadionda məni dəvət etdilər. Sağ olsun, mən Kəpəz rəhbərliyinə öz minnətdarlığımı bildirirəm ki, məni dəvət etdi və mənim yubileyimi burada təşkil etdilər, məni təbrik etdilər. Buna görə onların hamısına çox sağ olun deyirəm. O ki, qaldı həftə sonu çempionatın son oyununa, Tovuzla oyununa, mən elə başa düşürəm ki, Kəpəz öz sözünü deyəcək, necə ki, bu axın oyunlarda deyir. Yəqin ki, Tovuzla da axırıncı oyunda öz sözünü deyib, yaxşı nəticəylə geri qayıdacaq Kəpəzə və bizi sevindirəcək. Həftə boyu məşqlərdə qərb derbisinə hazırlaşan Sarı Göylər mövsümün yekununda azarkeşlərini həm uğurlu nəticə, həm də baxımlı oyunla sevindirmək niyyətindədir. Sona 4 tur qalmış, Premier Liqada yerini təmin edən gəncəllərin baş məşqçisi Adil Şirovun fikri bu yöndədir. Mütəxəssis Tovuzla oyun haqqında danışarkən qeyd edib ki, qarşıdakı görüş çatışmazlıqları aşaramaq baxımından da son fürsətdir. Təbii ki, bu son oyun biz üçün çox önəmlidir. Çünki burada artıq qərb derbisində gedir söhbət və bu qərb derbisində biz uğurlu çıxış edib, yaxşı notlarda çempionatı bitirmək istəyirik və gələcək oyun, gələcək çempionatda inşallah ki, bizlə davam edəcək futbolçuları özümüz üçün müəyyənləşdirmək istəyirik, onları görmək istəyirik, bilmək istəyirik ki, inşallah çatışmamazlıqlarımızı görmək istəyirik ki, hansı futbolçularımız, hansı cəhətlərimiz çatışmır ki, biz o cəhətlərin üstündə daha çox konsentrasiyamızı yönəldək və o futbolçuların inkişafına nail ola bilək. Kəpəzin futbolçuları isə son turda azarkeşlərə qələbə bəxş etməklə yanaşı, çempionatı turnir cədvəlində 8-ci pillədə başa vurmağı hədəflədiklərini deyiblər. Sonuncu turda bizi qərb derbisi gözləyir. Bu görüşün önəmini anlayırıq. Ona görə qalib gəlmək üçün əlimizdən gələni edəcəyik. Çünki 8-ci pillədəki mövqeyimizi qorumaq istəyirik ki, çempionatı yaxşı yerdə tamamlayaq. Ev oyunlarımızı Tovuzda keçirdiyimiz üçün ora bizə doğmadır. Bu imkandan istifadə edib derbidə yaxşı nəticə qazanmağı hədəfləyirik. Digər tərəfdən son oyun ona görə vacibdir ki, yeni mövsümdə komandada kimin qalıb, kimin gedəcəyi dəqiqləşəcək. Bu baxımdan qarşılaşmaya fokuslanmışıq. Son oyunun əhəmiyyəti də var bizim üçün. Yəni nə üçün? Həm 8-ci yer üçün, həm də bu qərb derbisidir. Yəni qərb derbisi həmişə çox maraqlı, çox gərgin olub. Ona görə inşallah ki, bu oyunda çalışacağıq yaxşı nəticə qazanaraq azarkeşlərimizi sevindirək. Yaxşı nəticə qazananda həm azarkeşlərdə yaxşı fikir olur gələn mövsüm üçün, həm bizim özümüzdən inşallah ki, yəni çalışacağıq qələbə qazanıb həm 8-ci yerdə, həm azarkeşlərimizi sevindirək. Turan Tovuz Şəpəz qarşılaşması sabah keçiriləcək. Oyun saat 17-də start götürəcək. Orxan Cəfərzadə, Seymur Əlizadə, Gəncə.